Salam. Bugün sizlerle biri bir dereceli, diğer iki dereceli ve daha yüksek dereceli tənliklerin tənlikler sisteminin həllinin izahını vereceğim. Baxaq bir nömrəli suala. Deməli, bir nömrəli sualda ne eləyə bilərik? Baxın. Deməli, ilk önce buradan mən birinci tənlikdən x-ı mötərizə xaricinə çıxardıram. Hansı ki kalır? X çıxılsın 5y bərabər də 6'ya. Baxın, burada əvəz etmə üsulundan istifadə edəcəm. Aşağıda ikinci tənlikdə x 5y-i gördüyünüz kimi 1 verib. Gətirib x 5y-in yerine 1 yazıram. X vurulsun 1, bərabərdə 6. Buradan x neçə çıxır? 6. X-i tapdıqdan sonra gəlin y-i de əvəz edək. X-in yerine, baxın, x 5y-imiz 1 idi axı. X-in yerine 6 qiymətini qoysam, 6 5y-imiz bərabərdir 1-ə və 5y-imiz bərabərdir. 6'dan 1 çıxdıq. 5. Y-imiz neçə eləyəcək? 1. X-ı 6 tapmışıq. Y-i de 1. Bizden de soruşur. X vur Y asinin tapın. Deməli 1 6'ya vurdum. Testin cevabı oldu nə? 6. O da cevap A variantında var. Baxaq ikinci testdə. Deməli ikinci testdə de yine eyni üsulla. Baxın, ilk önce tənlikdən Y-i mötərizə xaricinə çıxardıram. Qalır X plus 3Y. Bərabərdir 12'ye. Aşağıda da X plus 3Y'in 4 olduğunu görürsüz. Deməli, əvəz etməni yerinə yetirək. X plus 3Y'in yerinə 4 əvəzləyəcəm. Bu da Y vurulsun. 4 bərabər 12 deyə bir tərniyə alınır. Və Y-imiz neçə çıxır buradan? 3. İndi Y-i 3 tapdıqdan sonra biz x-ı tapmalıyıq da. Düzdür mü? Buranı silim. Aha. X-ı tapmaq üçün ikinci tənlikdən istifadə edəcəm. Y-in əvəzinə baxın burada. Bu tənlikdə Y-in əvəzinə 3 qoyuram. X plus 9 bərabərdir 4-ə. X-imiz də bərabərdir 4 minus 9 mənfi 5. Deməli, Y-im 3-dür, X-im isə mənfi 5-dir. Bizdən soruşur bunların cəmini tap. Mənfi 5-in üzərinə 3 gələk. Eləyəcək mənfi 2. Testin cavabı B variantı. Baxaq 3 nömrəli suala. Baxın 3 nömrəli sualda ilk tənliyi ortaq məxrəcə gətirirəm. Ortaq məxrəc x-y-dir. X-y-i x-a bölsəniz y qalar, digərində isə x qalar. Bərabərdir neçəyə? 8-də 3-ə. İndi baxın ikinci tənlikdə x plus y-i sizə neçə verib? 12. Kəsrin surətini 12 qoyun. 12 bölünsün x-y bərabərdir 8-də 3. Və çarpaz şəkildə vursam, 3xy bərabərdir, 12-ni 8-ə vurdum, 96. xy-imiz də bərabərdir, 96-nı 3-ə bölsək, 32. Sizdən də xy istəyirdi, baxın, C variantında var. Keçək digər testlərə. Deməli, 4 nömrəli sualda nə edə bilərəm? Baxın, 4 nömrəli sualda məndən nə soruşur? M-də 1 çıxın da 1. İlk öncə mən M-də 1 çıxın da 1 ortaq məxrəcə gətirirəm. Ortaq məxrəc M-indir. M-ni M-ə bölsək qalır N, çıxılsın M. İndi gəlin verilən tənliyə baxaq. Sizə M vur N-i neçə verib? 6. Gətirib M vur N-in yerinə qoyun 6. Amma sizə M çıx N-in cavabını verib. Əgər M çıx N 12-dirsə, onda N çıx M. Bunun əksi olacaq, yəni mənfi 12. O zaman mənfi 12-də 6-ya böldüm. Testin cevabı mənfi 2 çıxdı və 4-cü testdə də B variantı. Baxaq 5 nömrəli suala. Baxın 5 nömrəli sualda əvəz etmə də eləyə bilərik. Belə də eləyə bilərəm ki, tənlikdə aşağını 2-yə vurub tərəf-tərəfə çıxıb da hesablaya bilərəm. Yeni nəticəyə gəlir. Amma gəlin əvəz etmə ilə eləyək. Baxın, aşağıdakı ikinci tənlikdən x-ı tapın. X bərabər olacaq 3 minus y-i. Gətirək yuxarıda, baxın bu x-ı, yuxarıdakı x-ın yerinə qoyuram. Birinci tənlikdən. Qoysam nə olacaq? 2 vurulsun 3 minus y, plus y-in kvadratı bərabər 6. Gəlin hesablamanı yerinə yetirək bərabər. 2 üçün 6 minus 2y, plus y-in kvadratı bərabər 6. O zaman bunu da biraz daha sadələşdirsək. Y-in kvadratı minus 2y bərabərdir. 6-nı digər tərəf atsam eləyir 0. Buradan da y-i çıxartsaq nə qalır? Y vurulsun, y minus 2 bərabər 0. Baxın, sizdən də y vurulsun, y minus 2-ni soruşurdu. Yəni,
Y kvadratı çıxış 2Y. Onda deməli burada cevap hansı variantı 5'de? A variantı. Baxaq 6 nömrəli sualımıza. 6 nömrəli sualda ne inə bilərəm? Baxın, istəyirəm ki bunu belə deyək də tərəf tərəfə toplama üsulundan edeyim. X kvadratı minus Y bərabər mənfi 2. 2X plus Y bərabər 2 tənliyi. Siz bunu tərəf tərəfə toplasanız, Y'lər islah gedəcək. X kvadratı plus 2x bərabər 0 deyə bir ifadə alacaqsınız. Buradan x-i mötərizə xaricinə çıxardın. Artıq x-i mötərizə xaricinə çıxartdıqda görürsünüz ki, elə bizdən testin istədiyini artıq biz tapmış oluruq. Deməli, bunun da cavabı 0 olacaq. Baxaq digər sualımıza. Deməli, biz bu 6-nı elədik 7-ci suala. 7-ci sualda yenə də mən əvəz etmədən istifadə edəcəm. Deməli, sizdən x-y hasilini soruşur. Baxın. Tənlikdə x-y olduğu kimi saxlayıram. Aşağıda x-y neçədir? 3. Aparıram yuxarıdakı x-y ifadəsinin yerinə 3 yazıram. Bərabərdir 2. Buradan x-y tapsanız 2 çıx 3, yəni mənfi 1. O zaman x-y-miz nəyə bərabər olacaq? Mənfi 1. Testin cavabı 7-də C variantı. Digər bir suala baxaq. Deməli 8 nömrəli sual. 8 nömrəli sualda da yenə həmçinin x-y hasilini soruşur. Baxın, x-y-i saxlayıram. Amma burada digərindən bir fərqi var. Sizə aşağıdakı ikinci tənlikdə x-y 5 verib. Əgər x-y-miz 5-dirsə, biz bilməliyik ki, onun əksi y-x mənfi 5-dir. O zaman yuxarıda y-x-in yerinə siz mənfi 5 qoyacaqsınız. Minus 5 və bərabər mənfi 4. Buradan x-y-i tapaq, mənfi 4 üstə gəl 5. Yəni, x-y-miz neçə olacaq? 1. Testin cavabı D variantı. Keçək, baxaq, deməli, 9 nömrəli sual. Baxın, 9 nömrəli sualı biz əvəz etməklə də eləyə bilərik. Amma mən belə bir qayda tətbiq eləyəcəm. Deməli, yuxarıdakı x-y ifadəsin kvadrata yüksəldəcəm iki tərəfi. Və aşağını dolduğu kimi saxlayıram. İstəsəz bunun digər bir növün başqa bir üsulla həll edərəm. Onu hansı üsul sizə daha rahat gələrsə o üsulu tətbiq edərsiniz. X-in kvadratı minus 2xy plus y-in kvadratı müxtəsər vurma düsturuna görə sadəcə açıram, açılışını yazıram. Bərabər 25. Baxın, aşağıdakı da tənliyi köçürürəm. 2x kvadratı minus 2xy plus y kvadratı bərabər 41. Və tənliyi tərəf-tərəfə çıxıram. Çıxıram dedikdə bu nə deməkdir? Baxın, birinci tənlikdən, ikinci tənlikdən birincini çıxıram. İkincidən birincini. 2x kvadratından x kvadratını çıxdınız, x kvadratı. Bunlar çıxanda islah getdi. Y kvadratından y kvadratını çıxın, islah gedir. 41-dən 25 çıxın, 16. Elə sizdən də onsuz x kvadratı soruşurdu. Onun da cavabı neçədir? 16. Baxaq 10 nömrəli suala. Baxın, 10 nömrəli sualı bir fərqli qayda ilə yazaq. Deməli, 10 nömrəli sualda x plus y-miz biz bilirik 2, 3-dür. Eyni tənlikdir, sadəcə 2 fərqli yol göstərirəm. Bunu da yeni oysundan eləyə bilərsiniz, fərqi yoxdur. Baxın, burada x kvadratı plus 2x-y verib. 2y kvadratının yerinə mən yazıram y kvadratı plus y kvadratı, bərabər 18-ə. Və burada nə alınacaq? Yazaq tənliyi. X plus y-miz yenə 3-dür. Aşağıda fikir versəniz əgər. Baxın, buradan bu hissiyə qədər. Müxtəsər vurma düsturudur. X plus Y-in cəminin kvadratıdır. Topla Y kvadratı bərabər 18. İndi gəlin yerinə X plus Y-miz neçədir? 3. Əvəz eləyə yerinə 3 qoyaq. 3-ün kvadratı 9 plus Y kvadratı bərabər 18. Və Y kvadratımız bərabər 18-dən 9 çıxsaq. 9. Deməli, onda olacaq nə variantı? Y variantı. Keçək, baxaq 11 nömrəli sualımıza. Deməli, 11 nömrəli sualda nə edə bilərik? 11. Bizdən soruşur x-i tapın. X-i necə hesablayacağım? Yuxarıdan x-i mötərizə xaricinə çıxardın. Qalacaq x plus 4y. Bərabərdir neçəyə? 18-ə. Aşağıda fikir verin, x plus 4y neçədir? 3-dür.
İndi əvəz eləyək. X plus 4 y ifadəsinin yerine 3 yazın. Onda olacaq x vur 3 bərabər 18. Buradan da x'ımız çıxacaq 6. Testin cevabı olacaq y variantı. Baxaq 12 nömrəli sualı. Baxın 12 nömrəli sualda da həmçinin. Yuxarıdan y'i çıxardıram. Qalır 2y minus 3x. Bərabər 12. Fikir verin, aşağıda 2y minus 3x'ın sizə cevabını verir. Neçədir? 3. İndi əvəz edin. Y vurulsun. Bu ifadənin yerine 3 koyun. Y vur 3 bərabər 12. Y'imiz neçə olacaq? 4. 12'de hansı variant? Y variantı. Baxaq 13 nömrəli suala. Baxın 13 nömrəli sualda ne eləyə bilərik? Yuxarını ortaq məxrəcə gətirin. 3x ile 2y'e ortaq məxrəc 6xy'dir. 6xy 3x'a bölsəniz eləyər ortaq 2y. Baxın burada 2y kalacak. Burada da 3x. Plus 3x. Bunları silim. Aha. Davam edək. Bərabərdir 4'ə. İndi baxın 3x plus 2y bərabərdir 1'ə. İndi siz bir şeye fikir verin ki, bunun suretindeki 3x plus 2y'dir unsuz toplanların yerini dəyişəndə cəm dəyişmədiyi üçün. Deməli siz onun yerini 1'e əvəz edəcəksiniz. 1 bölünsün 6xy bərabərdir 4'ə. Vursam karşı karşıya 6 4'ün 24xy bərabərdir 1'ə. Və xy'imiz bərabərdir 24'də 1'ə. Görə 24'də bir cavabı da var. 13'də A variantı. Baxaq 14 nömrəli suala. Deməli, həmçinin burada da xy'i soruşur. Mən ne eləyə bilərəm? Deməli, ortaq məxrəci yenə də 6xy'dir. 6x'ı bölsəm 3x'a və 2y'e. 3x'a böləndə qalacaq 2y, burada isə 3x. Bərabərdir 5'ə. Lakin burada bir fərqlilik var. Deməli, burada 3x-2y'in cavabı mənfi 1'dir. Siz görürsünüz ki, bax, bunun surətində olan ifadə, bu aşağıda olan ifadənin əksidir. Ona görə onun əksini qoyacaqsınız. Artıq onun yerine mənfi 1 yox, mənfi 1'in əksini qoyun, 1. Çünki orada əks ifadədir. 1 bölünsün 6xy bərabərdir 5'ə. Qarşı-qarşıya vurun 30xy'miz 1. Və nəhayətində xy'miz 30'da 1. Bu slaytda düşmüyüb cavab 14'də. Amma 14-cü sualın cavabı 30'da 1'dir. Bu hansı variantdadırsa onu götürə bilərsiniz. Baxaq biz 15 nömrəli suala. Baxın 15 nömrəli sual o işlerden biraz uzundur. Necə? 15 nömrəli misalda əvəz etməklə həll edəcəm. 2 dərəcəli tənliyi saxlayıram. 1 dərəcəli olan tənliyidən, baxın, 1 dərəcəli olan tənliyidən x-ı tapıram. Nəyə bərabərdir? 3 minus y. Baxın, bu x-ın əvəz etməsidir artıq. Bundan biz əvəz etməni yerinə yetirəcəyik. İndi gəlin, baxaq. Yuxarıda x-ın əvəzinə 3 minus y koyuram. -9 6y plus y'in kvadratı topla y'in kvadratı 89'u da keçirdim. Minus 89 bərabər 0. 2y'in kvadratı baxın. Mənfi 6y. Həştə 9'dan 9 çıxsam deməli mənfi 80 bərabər 0. Və bu tənliyə fikir versiniz əgər baxın bu aldığım tənliyə. Bu son tənliydə. O tənliyin hər tərəfi 2-yə bölünür. 2-yə bölüb həll eləyək. Y-in kvadratı minus 3-y minus 40 bərabər 0. Tənliyin köklərini hesablamaq üçün vuruqları ayırıram. Hasili mənfi 40, cəmi mənfi 3 olan ədədlər hansılardır? Bu hansı ki 5 ilə, səhv eləmirəmsə, 8 ilə 5 eləyəcək. Mənfi 8, 5. Amma 5 müsbət olmalıdır ki, cavab 3 versin cəmi. Deməli, bunun bir kökü 8-dir, bir kökü mənfi 5-dir. Baxın. Biz artıq y-ləri tapdıq. 2 dənə mötərizə açıram. Kökünün y-in biri 8-dir, biri isə mənfi 5-dir. İndi mən x-ları tapmalıyam. Baxın, harada əvəz etmişdiniz? Əvəz etməni göstərək buradaydı da. Baxın, 3 minus y-də. Y-ə 8 verin. 3-dən 8 çıxın, 5 eləyir. Mənfi 5. İndi y-ə mənfi 5 verin. Baxın, bura mənfi 5 versəm, bura mənfi 5 versəm, 3-dən mənfi 5 çıxsam, o da müsbət 8 eləyəcək. Deməli, köklər artıq hazırdır. Mənfi 5, 8. Mənfi 5, 8. Və 8, mənfi 5.
O da hangisi cevapta var 13, 15'te? A variantında var. Bu da belə bir sual. Keçək baxaq növbəti bir sualımıza. 16-cı tapşırığı həll etmək üçün biz nədən istifadə edəcəyik? Baxın, x kubu, y kubu üçün sizə belə bir düstur verə bilərəm ki, köməkçi müxtəsər vurma düsturu. X plus y-in kubundan. Bax, bu artıq elə düsturun açılışından alınan bir düsturdur. Əgər siz çıxsanız, 3xy vurulsun x plus y-i. Baxın, bunu, bura yazdığım bu ifadə ki var, aşağıya alıram. Bu ifadəni siz sadələşdirsəz, görərsiniz ki, x kubu plus y kubu alınır. Ona görə biz ne edirik? Mən x məndən bunu istəyirdi. Mən onun əvəzinə bunu yazdım. Baxın, bu açılışı yazdım. İndi yerlərinə qoyuram. X plus y kim neçədir? A'dır. Qoyuram, olur A'nın kubu. Minus 3 vurulsun. X vur y kim nədir? O da B'dir. B vur A. Görürüm, arsimet de var. A kub minus 3AB. Bu da cevap. D'de var. Silək bunu. Baxaq növbəti bir suala. Deməli, 17 nömrəli sual da eyni yolla həll olunacaq. Baxın. Amma indi bunun üçün də bir fərqli düstur yazaq. 17 üçün. Əslində heç sistemə ehtiyacı yoxdur. X-ın kubu çıx y kubu əvəzinə. Baxın, sizin sistemdə nə verilib? Minus verilib, bir də hasil verilib. Yəni çıxmayla hasil. Onda gəlin bunu çıxma şəklində yazaq. Necə yaza bilərəm? X minus y-in kubundan. Üstünə gəlsəm 3xy vurulsun x minus y-i. Baxın, bu ifadəni əgər sadələşdirsəz, müxtəsər görəcəksiniz ki, siz alırsınız x kubu minus y kubu. Deməli, mən doğru bir yenilik yazmışam. O zaman x minus y-in yerinə a yazaq. Bunlar köməkçi müxtəsər vurma düsturlarıdır. Yəni, misallarda bizim işimizi asanlaşdırır hansı ki. Başqa bir yolla da eləmək olar. Bunu kub düsturuna görə açıb da eləyə bilərəm mən. Sadəcə bundan biraz uzun çəkər. Plus, x, bu y nədir? B-dir. X minus y de A'dır. A kubu plus 3 AB. Görək harada var A kubu plus 3 AB. 17'de D variantı doğru cevabdır. Baxın 18 nömrəli suala. Baxın 18 nömrəli sualda ne edə bilərəm? Biz yuxarıdan x-ı çıxardarıq. Qalar x minus y bərabər 0-a. Aşağıda da fikir verin, sizə x minus y 3 verib. Aparaq əvəz eləyək. X minus y yazısının yerinə 3 qoyuram. X vur 3 bərabərdir 0. X-ımız neçə oldu 0? Amma hələ hər şey tamam deyil. Y-i də tapaq gəlin. Y-in X-in yerinə 0 qoyuram. Baxın burada bu tənlikdə göstərim birinci hansında. Bu tənlikdə X-in yerinə 0 qoyacağım. 0 minus Y bərabərdir 3-ə və Y-imiz buradan mənfi 3-dür. Bizdən nə soruşur? X kvadratı çıx Y kvadratı. Tapaq da cavabın. X-in yerinə 0 qoyuram. 0-ın kvadratı çıx mənfi 3-ün kvadratı. Bu da edəcək mənfi 9. 18-ci testdə də olduğu B variantı. Bu da aydınsa bunu da silək. Keçək növbəti testlərə. 19 nömrəli sualımızı da həmçinin o şəkildə həll olunacaq. Baxın, 19-da da yuxarıdan x-ı çıxardırsa, x-ı çıxartsa nə qalacaq? X plus y bərabər 0-a. Və siz görürsünüz ki, x plus y-in cavabı 1-dir. 1-i əvəz eləyək. X vur 1 bərabər 0. X-ınız 0-ı 1-ə böləndə x-ınız çıxdı 0. İndi x-ı alıb, əgər siz burada yerinə qoysanız, x-ın yerinə 0 qoysaq, onda belə bir tənliyə alıram. 0, üstə gəl y bərabər 1. Yəni, y-imiz artıq 1-ə bərabər oldu. Sizdən də soruşur, x kvadrat topla y kvadratı tap. 0-ın kvadratı üstə gəl 1-in kvadratı neçə eləyər? 1. Və cavabımız harada var? Baxaq, B variantında var. Keçək baxaq, deməli 20 nömrəli sualı. Baxın, 20 nömrəli sualda mən necə yaza bilərəm bunu? 20. 20-də biz müxtəsər vurma düsturundan istifadə edəcəyik. X kvadratı üstə gəl, Y-in kvadratı 65-dir. X minus Y-imiz 3-dür. Baxın, biz aşağıda x minus y bərabər 3 yazısı verib. Götürüm onu iki tərəfli kvadrata yüksəldim. X-in kvadratı minus 2xy plus y-in kvadratı bərabər 9 deyə bir ifadə alıram. İndi fikir verin nəyə?
x² y² min, plus y²'ın cəmi 65'dir. Bunların əvəzinə 65 koyacağım. 65 çıx, 2x y bərabərdir 9. Buradan 2x y bərabərdir. 65 ilə 9 çıxacağım. Deməli 6, 56. 56-nı da 2-yə böləcəm. 28. Bizdən də a, x y soruşurdu. D variantı. Gəlin keçək 21-ə baxaq. 21-ci sualda sizden yenə x² hasilini soruşur. X² topla y² 10'sa bu 4. X plus y'in 4 yazısını kvadrata yüksəldin ki, ikincini. Həmişə 1 dərəcəni yüksəldirəm ki, artıq mən onun içərisində 2 dərəcəli tənliyi alım. Baxın, burada x'in kvadratı plus 2xy plus y'in kvadratı kimi açılır? 4'ün kvadratı deyilir 16. İndi baxaq. X kvadratı plus y kvadratı neçə verib? 10. Gətirin, əvəz eləyin. 10 qoyun onların ikisinin yerinə. 10 plus 2xy bərabər 16. 2xy bərabər 16'dan 10 çıxın 6. Və xy-imiz də 3 eləyəcək. Burada mən cavabı görmürəm. Yəqin ki, salmamışam slayda 22-ni. 21-i. Amma xy 3-dür burada. 3 cavabı hansı bənddə varsa onu vura bilərsiniz. Keçək baxaq. Deməli, 23 nömrəli sualımıza. Neyə bilərik 23-də? Baxın, bizdən soruşur sistemi həll edək. Yuxarının olduğu kimi saxlayıram. Aşağıdan x'i tapsanız, mənfi 2 olur. Tapmaq ona deyirəm ki, yəni x kalır bir tərəfdə, digər dəyişən keçirdirsiniz tənliyin digər tərəfinə. İndi x'in yerinə mənfi 2 qoyub əvəz eləyək. Yuxarıda x'in yerinə mənfi 2 kvadrat qoysam, minus y bərabər 18. 4y kvadratı minus y çıx 18 bərabər 0 deyə bir ifadə alıram. Davamına baxaq. Baxın. İndi mən bu tənliyi həll eləməliyəm artıq. 4y kvadratı minus y çıx 18 bərabər 0 tənliyin. Diskriminantını tapım. 1 üstə gəlilsin. Deməli 288. Bu da eləyəcək 289. Y-i tapaq. Y-1 bərabərdir. 1 üstə gəl 289-dan 17 çıxır. 4 2-nin də 8. Deməli bu hansı ki eləyəcək 18-i 8-ə bölürəm. İxtisar aparsam 2-yə 9 böl 4. 2 tam %25 deyə bir kök alıram. Y2-ni tapsam isə 1-dən 17 çıxıb 2-yə bölürəm. Bu da eləyəcək mənfi 8-ə bölürəm daha doğrusu. Mənfi 16-nı 8-ə böləndə bu da eləyəcək mənfi 2. Baxın, biz artıq Y-ləri tapdıq. Y-imizin biri 2 tam %25-dir. Biri mənfi 2-dir. İndi x-a aparaq qiymətlərin yerinə qoyaq. Baxın, harada əvəz eləmişdim. Bura fikir verin. X-ımız mənfi 2-i idi. Deməli, x-ı tapmaq üçün mənfi 2-ni y-a vurmaq lazımdır. Mənfi 2-ni 2 tam %25-ə vursaq, mənfi 4 tam onda 5 eləyər. Mənfi 2-ni mənfi 2-yə vursaq, burada da 4 eləyər. Deməli, görək hansı variantdır 23-cü testdə? Hansı variantda var bu? Baxın, 23-cü testdə C variantında var. 4 mənfi 2, mənfi 4 tam 15, 2 tam %25. Keçək, baxaq, digər bir testdə. 25 nömrəli sual. Baxın, 25 nömrəli sualda fikir verin, yuxarı artıq müxtəsər vurma düsturudur. Yəni, kvadratlar fərqidir. Açaq kvadratlar fərqinə görə. X minus 2y, x plus 2y. X minus 2y'imiz isə bizim 7 verib. İndi x minus 2y'in yerinə 7 qoyun. 7 vurulsun. Nə qaldı? X plus 2y bərabər mənfi 35-ə. X plus 2y'imiz isə mənfi 35-i 7-yə böldüm, mənfi 5. Baxın, bu tənliyi aldıq. Burada da bu varmı? Bu ikisindən yeni bir tənliyi düzəldirəm. İndi fikir verək bura. Deməli, x plus 2y'imiz mənfi 5. X minus 2y'imiz isə 7-dir. Artıq mən yeni bir tənliyi düzəltdim. İndi bu tənliyi əll eləyək. Tərəf-tərəfə toplayaq. 2y'lər getdi. 2x bərabərdir. 7 ilə mənfi 5, 2 eləyir. X-imiz çıxdı 1. X-imiz 1 çıxdısa, indi y-i tapaq. X-a 1 versəm, 1 üstə gəlinsin 2y bərabər mənfi 5.
Y bərabərdir mənfi 6 və Y-imiz eləyəcək mənfi 3. Baxın, Y-i tapmışıq biz mənfi 3. X-i tapmışıq 1. İndi sizdən nə soruşur? Baxın, bu tənliyidə sizdən nə soruşur? X-Y qasimin. Deməli, 1-i vuracaqsınız mənfi 3-ə. Bu da cavab 25-də Y variantı olacaq. Bunları silək. Keçək, baxaq neçənci testdə? 26-cı. 26-cı testi köçürək. X plus Y-imiz 4-dür. X kvadratı minus 4Y-imiz isə 5-dir. Baxın. Burada nə edə bilərəm mən? Yuxarıdan Y hərfini tapın. Yəni Y dəyişənin tapın daha doğrusu. 4 minus X. Gətirək aşağıda. Y-in yerinə 4 minus X qoyaq mötərizə içində. Gəlin bunun üstünə işləyib. Burada görək nə alınır. X-in kvadratı mənfi 4-ü 4-ə vuranda mənfi 16. Mənfi 4-ü X-a vuranda müsbət 4 X. 5-i də keçirdək ikisi tərəfə 0. X kvadratı plus 4 X minus 21 bərabər 0 deyə bir tənliyə alındı. Diskriminantını tapıram tənliyin. Deməli 16 plus 84 etdi 100. Yəni kökünün 1-i eləyəcək. Mənfi 4 plus 10 böl 2. 6, 6-nı 2-yə bölün 1 kökü 3. Kökünün 11-i isə eləyəcək. Mənfi 4 çıx 10 böl 2. Bu da eləyəcək mənfi 7. Baxın. Kökünün 1 mənfi 7-dir, 1 3. Bunlar nədir? X-lardır. İndi bizə Y-lər də lazımdır. Axı fikir verin 26-cı tənliyə. Deməli, indi nə edə bilərik? Y-i tapmaq üçün əvəz etməyə baxaq. Harda əvəz eləmişsinizsə, baxın, mənə o tənliyi lazımdır. Orada aparıb X-in yerinə 3 qoyursunuz. X-in yerinə 3 qoysanız, Y bərabərdir. Y 1. 4-dən 3 çıxın, 1. Y 2 də bərabərdir. 4-dən mənfi 7 çıxın. O da eləyəcək 11. Sizdən də soruşur ki, x1-i x2-yə vurun, y1-i y2-yə vurun və toplayın. İndi vuraq, baxın. x1 vur x2, üstə gəl y1 vur y2. x1 neçədir? 3, bu da mənfi 7. Plus 11 vur 1. Elə deyirdi də, baxaq bir də, hə, elə deyir artıq. Gəlin görə neçə eləyəcək? Mənfi 21, plus 11. Bu da eləyəcək mənfi 10. Görək hansı variantda var? Mənfi 10. 26-cı testdə A variantında var. Baxaq, 27-də eyni sual olduğu üçün onu yazmıram artıq, yer tutmasın. Keçək, baxaq 28 nömrəli suala. 28 nömrəli sualda yuxarını ortaq məxrəcə gətirək. Birinci kəsri, birinci tənliyi daha doğrusu x-y-dir. Böləndə qalır x kvadratı plus y-in kvadratı bərabərdir 2. Burada da verib x plus y-imiz 4-dür. İndi diqqətlə qulaq asın. Deməli, mən deməliyəm ki, sizə a-nın kvadratı üstə gəl b-nin kvadratı. Yəni, kvadratlar cəmi şəklində olan ifadəni tapmaq üçün. Siz a plus b-nin kvadratından 2ab-ni çıxa bilərsiniz. Baxın, surətdə fikir verin, kvadratlar cəmidir. Mən indi bu ifadədən istifadə eləyəcəm. Diqqətli baxsaq, başa düşməsi o qədər çətin olmayacaq. Deməli, x plus y 4. Mən birinci, baxın, bu ifadəni aşağıya alaq. Bu ifadədə surətin yerinə yazıram x üstə gəl y kvadratı, çıx 2xy. Hansı ki, siz bu surəti atsanız, görəcəksiniz ki, x kvadratı plus y kvadratı olur. Müxtəsəri tətbiq edə bilsiniz. İndi məxrəcdə nə var idi? xy bərabər 2-yə. İndi baxın, x plus y-imiz neçədir? 4. Qoyum yerinə, bura 4 qoysaq. 4-ün kvadratı 16 çıx 2xy böl xy bərabər 2-yə. Tənliyi həll eləsək, 16 minus 2xy bərabər 2xy-ə, 4xy eləyəcək bərabər 16-ya və nəhayətində xy-imiz də 4 çıxacaq. Bu da hansı variantda var? 28-də B variantı. Deməli, baxaq biz neçənci testdə 29-u. Görə 29-da nədir? 29-da da yenə eyni üsuldu. X, Y-i soruşur. Baxın, yuxarının ortaq məxrəci X, Y-dir.
x'in kvadratı topla y'in kvadratı yazıram. Bərabərdir. 3 tam 3 de 1'i çevirirəm. 3 de 10 olur. Düzgün olmayan kəsirə çevirək. Və x plus y'imiz de bizə neçə verib? 4. Yenə eyni qaydanı tətbiq edirəm. Surətdəki ifadənin yerinə yazıram. X plus y kvadratı minus 2xy. Böl xy bərabərdir 3 de 10. Gəlin əvəz eləyək. Yenə x plus y'imiz neçədir? 4'dür. X plus y'in yerinə 4 qoysam. 4'ün kvadratı 16 çıx 2xy bölü xy bərabər 3'de 10'a. Çarpar şəkildə vursaq 16 minus 2xy vursam 3'e baxın. Belə vuracağım da. X'i 3'ü vururam 16 eləyir. 48 minus 6xy. Onu da vururam eləyir 10xy. 16xy'imiz bərabər olur 48'e. Və beləliklə buradan xy'imiz de 48'i 16'ya böləndə 3 eləyir. 3 də gəlin bunu silim. Y variantında cavab var artıq görürsünüz. Belə. Keçək baxaq digər sualımıza. 30 nömrəli sualdır slaytda. Sizdən x vur y hasilin soruşur. Baxın. 30 nömrəli sualda nə edə bilərəm? Yuxarıda belə bir çevrilmə aparaq. Deməli yazaq x kvadratı plus x kvadratı minus 2xy minus xy və plus y'imizin kvadratı bərabər 21'e. Aşağıda da 2x minus y'imiz 7'dir. Bunu belə yazma səbəbim nədir? Baxın, burada bir x kvadratı götürəcəm. Bir 2xy götürəcəm. Bir de y kvadratı götürəcəm. Bu üçlüyü bir qruplaşdıraq. X kvadratı minus 2xy plus y kvadratı. Geridə nə qaldı? X kvadratı minus xy. Onları da bir qruplaşdıracağım. Bərabər 21. 21. İndi baxın, bu x minus y'in kvadratıdır. Digərindən isə x'i çıxarda bilərsiniz siz. X minus y qalar və cavab yenə də 21 yazıram. İkisinin içərisində də baxın, bu ifadədə də x minus y var burada da. Bu ikisindən x minus y'i çıxartsam, qalacaq x minus y plus x bərabər 21. Və x minus y vurulsun 2x minus y'imiz 21'dir. 2x minus y'imiz neçədir? 7. O zaman belə çıxır ki, x minus y bərabərdir. 21 7'ye bölüm 3. 2x minus y'imiz isə 7'dir. Tənliyi tərəf-tərəfə hesablayaq. Görək x, y'imiz buradan neçə çıxacaq. Deməli, baxın, yeni alınmış tənliyi, hansı ki, mən belə bir tənliyi aldım sistem tənliyi. Bu tənliyi tərəf-tərəfə çıxıram. Tərəf-tərəfə çıxsam, eğer 2x'dan x'ı çıxsam, eləyər 2x. Mənfi y'dan y'ı çıxsam, elədi 0. 7'dən 3'ü çıxsam, 4. Deməli, x'ım neçədir? 4. İndi x'a 4 qoyaq. 4 çıx y bərabər 3 və y'im də bərabərdir. 4'dən 3 çıxdım 1. Sizdən nə istəyir? X vur y'i soruşur. 4'ü 1'ə vursanız neyin yer? 4. 30-cu testdə də cavab C. Siləyə baxaq digər sualımıza. Deməli, 31 nömrəli sualdan yenə eyni yolla gedək. X'in kvadratı plus 3xy yazıram 2xy plus xy. 2y kvadratının yerinə yazıram plus y kvadratı plus y kvadratı bərabərdir. İncə, deməli, 24-də. X plus 2y'imiz isə 8 olduğunu deyir. Baxın, yuxarıda bu hissə hansı ki x kvadrat, 2xy və y kvadrat. Bunları bir yerə qruplaşdıraq. Onlar birlikdə x plus y'in cəminin kvadratını əmələ gətirir. Digərlərindən isə xy plus y kvadratında bir qruplaşdırıb mötərizə xaricinə çıxardacağım. Gəlin çıxarış eləyək. X plus y kvadratı topla. Buradan y'i çıxardıram x plus y. Baxın, belə bir ifadə aldım və yenə də buradan artıq x plus y'i çıxardaq. 24. X plus y'i çıxartsam nə qalacaq? Qalacaq bir dənə x plus y. Bir dənə də burada y qalacaq. Y ilə y'i toplayanda 2y elədiyi üçün elə mən onun yerinə bir kərəmli y, x plus 2y yazıram. Deməli, fikir verin, x plus 2y'imizin cavabı verib 8'dir.
8 ile əvəz eləsəm əgər tərini, x plus y vur 8 bərabər 24. O zaman x plus y'imiz hansı ki çıxacaq? X plus y'imiz 8'i 24'ü 8'ə böləndə neçə elədi? 3. Baxın, indi yuxarıda nə haşiyə aldığım tərniyə baxın, ikinci tərniyə. X plus 2y'imiz isə 8'dir. Tərniyi tərəf-tərəfə çıxaq. Deməli, tərəf-tərəfə çıxsaq, x'dan x'a çıxsaq 0. 2y'dən y'a çıxsam, y 8'dən də 3'ü çıxsam 5. Y'im 5'dir. Y'i 5 qoyaq yerinə. X'imi, baxın, x üstə gəlinsin. 5 bərabər 3'ə. X'imi da bərabərdir, mənfi 2'yə. X'ın mənfi 2 imiş, Y'in 5 imiş. Mənfi 2'in de 5'e vuranda 10 eləyir. 31'də de cevabı yiyin. Baxaq, 32 nömrəli belə bir sualı. Baxın, burada ne eləyə bilərik biz? 32'ni X minus Y 5 yazısına 2 saxlayaq. X kvadratı plus Y'in kvadratı. Bunu digər tərəfə keçirdirəm. Olur plus 2XY bərabər. 32 nömrəli sualımıza. Baxın, 32 nömrəli sualda nə edə bilərəm? X minus Y'imiz gördüyünüz kimi 5'dir. Aşağıdakı tənlikdə belə bir dəyişiklik eləyək. X kvadratı plus Y kvadratı yazaq və 2XY'i digər tərəfə keçirdik. Cavabı neçədir? 9. İndi X minus Y'imiz 5'dir. Bu isə X plus Y'in kvadratıdır. Kvadratı isə 9'dur. Bizə hansı tənliyin hansı kök lazımdır? Bizə lazımdır, deməli, x ilə y-in hasilini istəyir də, düzdür mü? Biz ne eləyə bilərik burada? Yuxarıdan x-ı tapsaq, x bərabər də y plus 5 deyə bir ifadə alacağım. Gətirib ikinci tənlikdə x-ın yerinə 5 plus y yazsan, 5 plus y plus y-in kvadratı bərabər 9. Yəni belə olur, 2 y plus 5 kvadratı 9'dur. 2y plus 5 kvadratı 9 olan tənliyi necə həll edirik? Gəlin onu araşdıraq. 2y plus 5'i bir dəfə bərabər edirəm. 9, 3'ə. 2y'imiz bərabərdir. 3'dən 5 mənfi 2. Y'imiz çıxır mənfi 1. Bir dəfə də 2y plus 5'i bərabər edirəm mənfi 3'ə. Bu kvadratı 9'dursa bu tənliyin 2 qaydası var təbii ki. 2y kvadrat bərabər mənfi 8. Y'imiz mənfi 4. Baxın, y-imiz ya mənfi 1 olmalıdır, ya mənfi 4. İndi gəlin x-lara uyğun qiymətlərini tapaq. İndi mənim əgər x-im, y-im mənfi 1-dirsə, baxın, arada əvəz eləmişdim burada. X bərabər idi, y plus 5-ə. Y-ə mənfi 1 qoysam, x-im 4 çıxar. Y-ə mənfi 4 qoysam, x-im 1 çıxar. Hər iki halda, baxın, bu halı da nəzərə alın. Bu halı da nəzərə alsam. Hər iki halda x vur y hasilimiz, x vur y hasilimiz mənfi 4 çıxır. Deməli, 32-ci testin cevabı A variantı. Yəni, bunu fərqli üsullar tətbiq edib yaza bilərdik. Amma indi mən bu üsulu rahat bildim. Əslində, amma bu şəkildə bir tənliyi həll eləmək üçün isə belə də bir qayda deyə bilərəm ki, x minus y-i bir dəfə 5-ə bərabər eləyin. X min plus y-in kvadratı 9-dursa, özünü bir dəfə müsbət 3, bir dəfə mənfi 3 götürüb də həll eləmək olar. Deməli, 33-də bununla eyni yoldan həll olunması bir tənlikdir. 35-ə baxaq. 35-də gəlin görək, nə eləyə bilərəm? Deməli, 35-ci tənlikdən. Baxın, y-in kvadratını saxlayıram. Mənfi 3 x-y-i görürsünüz. O mənfi 3 x-y-dən yazıram mənfi 2 x-y minus x-y. Mənfi 3 x-y gelir. Plus x-ın kvadratı minus x plus y. Düz yazdıq. Aha, plus 9 bərabər 0. Hələ ikinci tənlikdə ki, bu ifadə ilə qalsın. Ondan mən istifadə edəcəm. İndi baxaq. Burada nə edə bilərəm? Baxın, y-ın kvadratı 2 x-y bir də x-ın kvadratı. Bu 3 dənə həddir. Mən bir araya getirsəm, y çıx x-ın fərqinin kvadratını alaram. Və geridə görək nə qaldı bizim üçün lazım olan? Deməli, x minus y, baxın burada bu ikisi ifadə qaldı. Bu ikisində, deməli bunların 3-ü qaldı artıq. 3 ifadədən də mən nə edə bilərəm? Baxın, bu ikisi x-dan y-dən. Mən bu şəkildə yazmaq istəyirəm bunu. Deməli, plus y minus x şəklində.
Bunları da bir qruplaşdırın. Bir dənə yerdə nə qaldı? X, Y qaldı. Bir də 9 qaldı. Deməli, bu tənliyi bu şəkildə qruplaşdırandan sonra yuxarıdakı ikinci tənliyə baxaq. X minus Y'miz 2 idi. Gətirək, daha doğrusu Y minus X'miz 2 idi. Y minus X ifadələrinin yerinə 2 qoyun. 2-nin kvadratı plus 2 minus XY plus 9. Bərabər 0. Həll eləsək, 4 üstə 2, 6. 6 ilə 9, 15 bərabər olacaq XY-ə. Deməli, XY-imiz hansıdır? C variantı. Baxaq, 36 nömrəli suala. 36 nömrəli sualda əvəz etməklə yaza bilərik. Deməli, ikinci tənlikdən Y-i tapıram. 8 minus 3 X eləyir. Yuxarıda Y-lərin yerinə 8 minus 3 X yazaq. Görək nə alınır. X vurulsun, 8 minus 3 X. Sonra plus X minus Y bərabərdir 1-ə. Baxın, burada nə eləyə bilərəm? Mən bunu silək. Deməli, vurub açıb sadələşdirir. Daha doğrusu, burada Y-i əvəz eləmədim. Y-in yerinə qoyum. Y-in yerinə yenə də 8 minus 3 X qoyum. Bərabərdir 1-ə. İndi gəlin əl eləyək. Vurum açıb. Mənfi 3 X kvadratı plus 8 X plus X. Deməli, minusa görə, mənfiyə görə açsaq, mənfi 8 plus 3 x bərabər 1-ə. Görək necə sadələşdirək, mənfi 3 x kvadratı 8 ilə 1, 9, 9-un üstə 3 gəlsək 12. 1-i keçirsək, 2 tərəfə mənfi 9, bərabər 0. Hər tərəfi mənfi 3-ə bölsəm, x kvadratı minus 4 x plus 3 bərabər 0 deyə bir tənliyə alındı. İndi biz bu tənliyi əldə etmək üçün, baxın, kökləri cəmi mənfi 4, hasili 3 olan ədədləri axtarırıq. X minus 3-ü. X minus 1-ə vursaq, biz yuxarıdakı tənliyi alarıq. Deməli, tənliyin kökünün biri 3-dür, X-ın biri 3-dür, biri 1-dir. Siz X-ı tapdınız, X1-imiz 3-dür, X2-imiz 1-dir. İndi Y1, Y2-ni tapaq. Y1, Y2-ni necə tapmaq olar? Yerini əvəz eləyəcəyiz. Harada əvəz olunmuşdur? Baxın, burada. Orada X-ın yerini aparıb 3 qoyaq. 3 qoysam, 3 üçün 9, 8-dən 9 çıxsaq, mənfi 1. İndi 1 qoyum yerinə. Təbii ki, ikinci kök 1-dir. 3, 1-in 3, 8-dən 3 çıxsan 5. İndi gəlin görək, bizdən nə soruşur? Baxın, biz bunları hesabladıq. Bizdən soruşur ki, x1-i x2-yə vur, y1-i də y2-yə vurub cəmlə. Buraq da 3-ü 1-ə vurum, 5-i də mənfi 1-ə vurum. Eləyəcək mənfi 5, mənfi 5-dən 3 çıxsam, testin cavabı o zaman 2 çıxar. 2 hansı variantda var? 36-cı testdə. Baxaq. Nə daha doğrusu 2 yox, mənfi 2 elədi burada. Çünki mənfi 5 böyün işarəsini yazmadıq. A variantında var. Baxaq, digər bir sualım. Deməli, digər sualımız 37 nömrəli sual. 37 nömrəli sualda nə eləyə bilərəm? Baxın, XY-i yazdıq. Çıxılsın 2 qız plus 3 Y. Deməli, XY-i saxlayıram. Minus 2 qız plus 3 Y. 6-nı əks tərəfə keçirdirəm. Deməli, keçirtmə səbəbim nədir? Bu ikisi bir qruplaşacaq. Digər ikisi isə bir. Baxın, birinci ikisindən X-ı çıxardaram. Qalar Y minus 2. Bu 3 Y minus 6-dan isə 3-ü çıxardaram. Qalar Y minus 2 və bərabər 0. Fikir verin, hər ikisinin içində Y minus 2 var. Y minus 2-ni mötərizə xaricinə çıxardın. Qalacaq X topla 3 bərabər 0. Hasili 0-a bərabər olan tənliyi əldə etmək üçün Y minus 2 də 0 olur. Yəni, Y neçə çıxır? 2. X plus 3 də 0 olur. Yəni, X-ımız mənfidir. Biz hələ ki, XY-in yalnız bir kökünü tapmışıq. Y-dən də bir dənə tapdıq, X-dan da. İndi buna uyğun digər kökləri tapaq. Bu tənliyi də baxın ikincisində. Y-in yerinə biz 2 verəcəyik bir dəfə. 3 tənliyi götürdüm. 3x plus 5y 11-dir. Bir dəfə y-ə gətirin 2 qoyaq. 2 qiymətini qoyum. 3x bərabərdir 5, 2-nin 10. Deməli, 11-dən 10 çıxanda 1 eləyəcək. X-imiz 3-də 1 çıxacaq. Baxın, bu kökə uyğun x 3-də 1-dir. İndi ikinci dəfə biz x-i yerinə qoyaq, y-i tapaq.
İkinci dəfə yenə tənliyi köçürdürəm. 3x plus 5y'imiz 11'dir. Bu səfər x'in yerine mənfi 3 koyuram. Mənfi 3'ü koysam, mənfi 9 plus 5y beraber 11. 5y beraber 11'in üstüne 9, 20. 20'in de 5'e böldüm, y'imiz de 4. Deməli, buna uyğun y ise 4'dür. İndi baxın, sizden soruşur x1 vur x2 çıx, y1 vur y2'ni tap. X'ları bir vurun. X'larımızın biri nədir? 3'de 1'dir. Biri nədir? Mənfi 3. Və çıxın 2 vur 4 y'lərin hasili. 3'ü mənfi 3'e vurduğundan mənfi 1 elədi. 3 dərk etdi. Minus 8. Bu da eləyəcək mənfi 9. Deməli 37-ci testə baxaq. Cavab arası variantı var mənfi 9. C variantı. Ümid varam ki başa düşə bildiniz. Biraz uzun oldu. Aha. Baxaq 38 nömrəli sualımıza. Baxın 38 nömrəli sualda da yenə nədən istifadə edirəm? Sizdən x kvadratı plus y kvadratını soruşursa, biz bunu köməkçi müxtəsər vurma düsturuna gətirək. Bu nə deməkdir? X plus y'in kvadratı minus 2xy deməkdir. Siz bu ifadəni müxtəsər vurma düsturuna gətirsəniz, yenə görəcəksiniz kvadratlar cəmi alınır. X plus y'imiz neçədir? A minus 1. Minus 2 vurulsun. X, y'imiz neçədir? A kvadrat çıx 7. A topla 12. Aha. Gəlin bunu sadeləşdirin. Deməli, buradan sadeləşdirib yazıram. A'nın kvadratı minus 2A topla 1. Nötrəzəni vurub açıram. Minus 2A kvadratı plus 14A. Mənfi 2'nin 12'ye vuranda mənfi 24. Sadeləşdirək axıra çıxaq. A kvadratından 2A kvadratını çıxanda eləyir mənfi A kvadrat. Mənfi 2A müsbət 14A müsbət 12A. Ve 1'den 24 çıxanda mənfi 23 beraber 0. İndi bizden bu ifadənin soruşur en büyük, A'nın hansı qiymətinde en büyük qiymət alar deyir. Baxın bu təbii ki bu ifadeler kvadrat üçərindən en büyük en kiçik qiymətinin tapılmasına getirip çıxarılır. Size soruşmur bunun en büyük qiyməti nə vaxt alacaq. En büyük qiymətin soruşsaydı siz eni hesablayacaqdınız. Deyir A'nın hansı qiymətinde en büyük qiymət alar. Siz bunun için M'i hesablamalısınız. İndi düstur yadınıza salın. Düsturla da eləyə bilərik. Adi qayda ilə də yaza bilərdim bunu. Yəni, vurğuları ayıra bilərdim. Mənfi B bölü 2A düsturundan istifadə edək. Mənfi B'miz neçədir? 12. 2 vurulsun. A'mız neçədir? Mənfi 1. Bu da eləyəcək 6. Deməli, burada da cavab oldu. D variantı. Və yaxud bir yolu da var ki, belə deyə bilərəm. Buradan mənfini çıxardın. Nə qalır? A kvadratı minus 12A plus 23. Buradan mənfi A kvadratı minus 12A'nı yazıram. Baxın 12A'nı 12'nin yarısına qədər eləyir. 6. 6'nın kvadratını əlavə eləyirəm. 36 çıxıram 36'ını və topla 23. Davam eləyək. Mənfi. Buradan bura düsturdu. A minus 6'nın kvadratıdır. Mənfi 36 ile de müsbət 23'ün cəmi o da eləyəcək mənfi 13. Deməli A'nın hansı qiymətində bu ayın kiçik qiyməti alır? A minus 6'ını sıfıra çevirən qiymətində yenə də cavab 6 çıxır. Yəni hər iki üsuldan 6 cavabını alacaq. Deməli indi neçəyə baxırıq? 39'a. 39-cu testdən eləyə bilərik. Baxın, x plus y'imiz 7'dir. İkinci tənlikdə qruplaşdırma aparıram. Bu ikisindən x'ı çıxardıram, qalır x plus 2y. Digərindən isə 3'ü çıxardıram, qalır x plus 2y. Və biz baxarıq ki, tənlikdən aşağıdakı tənlikdə daha doğrusu, ikinci tənlikdə x plus 2y ortaq vuruqdur. Çıxartsam x minus 3 qalır və bərabər 0'a. Hasil 0'a bərabər olduğu üçün vuruqlar tək-tək 0'a bərabərləşdirilir. Baxın, gəlin bunun ikisini də həll edək. X-imiz neçədir? Burada 3. Buradan x nəyə bərabərdir? Mənfi 2y-ə. İndi bizdən nə tələb eləyir burada? X, y-in ən böyük qiymətini tapın. Baxın, x-imiz 3-i, x-i 3 tapmışıq. Və x plus y-imizin də cəmi 7-dir. Buraya əgər 3 qoysam x-in yerinə, y-imiz neçə çıxacaq? 4. Deməli, y-in bir kökü 3 qoyanda 4 çıxdı. Bu belə.
İndi ikinci dəfə nədir? X-ımız mənfi çiğrikdir. Baxın, bu X-dir. Bu isə Y-dir. İndi X-ımız mənfi çiğrikdirsə, biz X-ın yerine aparaq mənfi çiğrik yazaq bu səfər. Plus Y bərabər 7. Mənfi Y-imiz 7-dir və Y-imiz mənfi 7-dir. Baxın, Y-imiz mənfi 7-dir. Buradan çıxan nəticə. Y-imiz mənfi 7 olarsa, belə çıxır ki, X-imiz neçə olacaq? 7, mənfi 7-ni 2-yə vuranda müsbət 14. Biz artıq əlimizdə 2 cüt kök var. İndi gəlin görə bizdən nə soruşur? X-Y hasilinin ən böyük qiymətini soruşur 39-da. Deməli, ən böyük qiyməti nə olacaq burada? Ya mən 3-4'ün eləyəcək 12, amma bizdən modulu soruşur. 3-4'ün 12 eləyir modulu. 14-də 7-yə vuranda 98 eləyir. Təbii ki, o zaman böyük kök 98 olar. Bu şəkildə baxın, artıq 39-da B variantında var. Baxaq 40 nömrəli suala. 40 nömrəli sualda mən nə edə bilərəm? Baxın, yuxarı kvadratlar fərqi düsturuna görə açılacaq. Uzun olsa belə, bunu kvadratlar fərqinə yazmaq olar. Deməli, necə? X üstə gəl 3, çıxılsın. 4 nəyin kvadratıdır? 2-nin. Y plus 1. Bir dəfə çıxma şəklində. Bir dəfə də toplama şəklində gətirirəm. Və bərabər eləyirəm 28-ə. X minus 2Y-miz neçədir? 1. Gəlin, biraz sadələşdirək bunu. Baxın. X plus 3, çıx 2Y, çıx 2 deyə bir ifadə alındı birincidə. X plus 3, plus 2Y, plus 2. Vurmanı yerinə yetirirəm hələ ki, sadəcə. Sadələşdirəm biraz daha. Birincidə alınır X minus 2Y, 3-dən 2 çıxanda cavabımız eləyəcək 1. İkincidə alınır X plus 2Y, 3-ün üzərinə 2 gələndə 5, bərabər 28. Baxaq, burada bizdən nəyə soruşur? Bizdən x-y hasilinin, yox, x plus 2y cəmini soruşur. Baxın, x minus 2y-imizi neçə almışıq biz burada? 1. X minus 2y-in yerinə 1 qoyuram. 1 üstə gəl 1. X plus 2y plus 5 bərabər 28-ə. 1 üzərinə 1, 2 elədi. 28-i 2-yə bölsəm, eləyəcək 14. Və x plus 2y-imiz də bərabərdir. 14-dən 5 çıxaram, eləyər 9. Baxın, belə bir yolla biz x plus 2y-in cavabını alarıq. 40-da da cavabımız oldu B variantı. Siləyə baxaq 41 nömrəli suala. Deməli, 41 nömrəli sualda necə eləyə bilərik? Tənəkdən x plus y-i soruşur. Baxın, yuxarıdakı ifadəni sağlı sollu kvadrata yüksəldik. Birinci, yəni birinci tənliyi. Nə alınacaq? 4x kvadrat. Bunu etmə səbəbim nədir? Baxıram ki, yuxarıda 2x və y verilib və onların kvadratı aşağıda var. Ona görə mən kvadrata yüksəltmək bunu tənliyin həll yolu bilirəm. Vurub açsaq bunu, deməli 2x, 4x, y olacaq. Plus y kvadrat, bərabər 14. Daha doğrusu 16. Baxın, 4x kvadratından y kvadratının cavabı burada verilib. Neçədir? 14. Onların yerinə 14 qoyuram. 14 plus 4x bərabər 16. Deməli, 4x-imiz bərabərdir. 16-dan 14, 2. x-imiz də bərabər 2-ni 4-ə bölün. 0,5. Deməli, 41-ci test oldu cavab 0,5. Baxaq 42 nömrəli sualın. 42 nömrəli sualda isə x-2y-imiz 6-dır. Baxın, yenə də x-y hasilini soruşur. Biz yenə də x-2y-i kvadrata yüksətməyindən ala bilərik. Baxın, bunu oradan bilmək olar ki, bunların kvadratları var artıq aşağıda. Kvadratları varsa, biz onları yerinə qoyub rahatlıqla x-y hasilini tapa bilərik. X-ın kvadratı minus 4x-y plus 4y kvadratı bərabərdir 6-ın kvadratı 36. Deməli, nəyin yerinə əvəz eləyirik? Bu ikisinin yerinə 42 ifadəsini əvəz eləyəcəm. 42 minus 4x-y bərabər 36. 4x-y-imiz tapmaq üçün 42-dən 36 çıxıram deməli. Neçə elədi? 6. x-y-imiz də bərabərdir 6-nı 4-ə böl 1,5. Oldu 42-ci sualın cavabı. Baxaq 43 nömrəli suala. Deməli, 43 nömrəli sualda ilk öncə mən bu birinci ifadəni çarpaz vururam. A vur B.
Nəyə bərabər olur 3-ə? A plus B-miz nəyə bərabərdir? 4-ə. Baxın, əgər sizdən kvadratlar cəmin istəyirsə, həmişə köməkçi müxtəsər vurma düsturlarından istifadə edin. Bu, sizin testi daha tez həll eləmənizə kömək olacaq. Deməli, baxın, belə bir ifadədir kvadratlar cəmi. Yəni, köməkçi müxtəsər vurma düsturlarımız. A plus B-miz neçədir? 4-dür. 4-ün kvadratı çıx, 2 vurulsun. A vur B-miz neçədir? 3-dür. Gəlin hesablayaq. 16 çıx. 6. O da eləyəcək neçə? 10. Deməli, 43-cü testdə də cavabımız olacaq. 10. Bunu silək. 44-ə baxaq. Baxın. 44-də də yenə əmçinin. A kvadrat plus B kvadratı bərabərdir. A topla B-nin kvadratı çıx. 2AB. Buradan çarpaz vursaq. Baxın, buradan. A vur B nəyə bərabər olur? 4-də. A vur B-nin yerine. Ama bizde A minus B-dirsə. Gəlin onda onu belə yazaq. Eğer A minus B-dirsə belə yaza bilərsiniz. A minus B-nin kvadratı bu sefer plus 2AB. Elə eləyirik ki, islahlar geçsin ve sonunda A kvadratı plus B kvadratı qalsın. O zaman A minus B-nin yerine 2'nin kvadratı koyuram. Plus 2 vurulsun. A vur B-də 4'dür. 4 plus 8. Deməli cevabımız neçə eləyir? 44'də 12. Keçək baxaq 45 nömrəli suala. 45 nömrəli sualda isə, baxın, yuxarı müxtəsər vurma düsturudur. 2x minus 3y, 2x plus 3y, bərabər 12. Aşağıdakı tənliyin hər birini 2'ye vurum. 2'ye vursam nə alıram? 2x plus 3y, bərabər 2. Baxın, bunu etmə səbəbim odur ki, bunu burada əvəz eləyəcəm. Əgər bunun cavabı 2'dirsə, 12'ni 2'ye bölərəm. Onda 2x minus 3y'imizin cevabı çıxar 6. Yeni sistem düzeldirerek artık ben buradan tənliklər sistemini həllin eləyə biləcəm. Yeni sistem düzeldirerek 2x plus 3y'i de aşağısına yazıram ki, siz bu tənliyi rahatlıqla həll eləyə bilərsiniz. Bunlar islah gedər. 4x 8 isə x'imiz 2 çıxar. X'in yerine 2 koyaram. 2'ni getirip burada yerine koysam, baxın. 2 2'nin 4 minus 3y beraber 6. Deməli, 3y-imiz bərabər 4-dən 6 çıxıram. Mənfi 2y-imiz də mənfi 3-də 2. Mənfi 3-də 2. Sizdən burada artıq düşməyib testi nə istədiyi. Artıq siz burada yerinə qoyub hesablaya bilərsiniz. Keçək 46-ya baxaq. Baxın, 46 da 46 nömrəli sualam. Baxın, 46 nömrəli sualda yuxarını sadələşdirirəm. 3x minus 2y. 3x plus 2y'imiz bərabərdir 14'ə. Aşağı tənliyi 2'ye vururam. Aşağı tənliyi 2'ye vururam ki, burada 3x minus 2y bərabər 2 azılsın. Və baxın, bu artıq buradakı ilə eyni olduğu üçün əvəz eləyirəm. Onun yerine 2 qoyuram. Olur 2 vurulsun 3x plus 2y bərabər 14. 3x plus 2y'imiz bərabər 7. Sizden de 3x plus 2y soruşur. Deməli testin cavabı etdi. Bir əvvəlki testə qayıdaq. Baxın, burada mən nə soruşulduğum 45-ci testdə slaytda düşmüyüb. Ona görə mən x-y-i ayrı tapdırdım. Əgər sizden de orada da 2x plus 3y-i soruşursa, siz elə birbaşa orada da o cavabı götürə bilərsiniz. Və yaxud 2x minus 3y-i soruşursa sizden. Testdə indi siz özünüz baxa bilərsiniz. 6 soruşursa 6-nı da bir başa götürə bilərsiniz. Onda artıq bu hesablamaya ehtiyac olmayacaq. Sadəcə mən orada artıq tənliyib görmürəm. Ona görə o şəkildə yazdım. Keçək baxaq. Deməli neçənci testdə? 47-ci testdə. 47-ci testdə nə edə bilərik? Baxın, x minus y, x plus y. Verib 8. X minus y-imizdə 2-dir. Bunun yerine 2 koysam, olur 2 vurulsun, 2 vurulsun x plus y'imiz beraber 8'e. Buradan çıxır ki, x plus y'imiz 4'dür. Axı, x minus y'imiz de 2'dir. Yeni sistem düzeldir, bir tane yerliliği ve x y'i tapırıq. Bunlar islah getdi, 2x beraber 6, x'imiz 3'dür. Belə çıxır, x'imiz 3'dürsə, y'imizi de tapaq. Y de beraberdi. 4'ten 3 çıksak x'in yerine 3 koysam. 4'ten 3 çıksam 1. Sizden ne soruşur? X üstü 4, y üstü 4'ü. Baxın, birin 1, 3 tapıbsız. Birin 1.
üstü 4 plus 1 üstü 4 udilici hashtag 1 hashtag 2. Deməli bu testdə də cavab oldu 47 hashtag 2. Siləyim bunu. Baxaq 48 nömrəli sualı. Baxın 48 nömrəli sualda nə edə bilərəm? X kvadratı plus 4y kvadratı 4xy keçirdirəm digər tərəfə. Minus 4xy bərabərdir 5x. 5x qalsın digər tərəfə. Səbəb nədir buna? Baxın bu ifadə x minus 2y'nin kvadratının açılışıdır. X minus 2y'imiz isə cavabı 15'dir. 15'in kvadratı bərabər 5x'a. Və buradan x'imiz bərabər olacaq. 15'in kvadratı 225. 225'i 5'e bölsək. Deməli 45. X'imiz 45 çıxdı. İndi bizə nə lazımdır? Y də lazımdır. Hasilləri lazımdır. Əvəz eləyək Y'i də tapaq. X'imiz 45 çıxdısa əgər. X minus 2Y'imiz 15'dir axı. X'a 45 qoysam. 45 minus 2Y bərabər 15. 2Y bərabərdir. 45'dən 15 çıxıram 30. Və Y'im də 32'ye böləm 15. Y'im 15'dir. X'im 45'dir. Bizdən hasillərin soruşu. Gəlin 15-də 45-ə bıraq. 75 və 60. 675. Testin 48-ci testin cavabı. Baxaq 50 nömrəli suala. Deməli, 50 nömrəli sualda nə edə bilərik? Baxın, 50-də x-in kvadratı. Mənfi 2x-y'in yerine yazıram. Mənfi 2x-y minus x-y. Plus 2y kvadratın yerine ise yazıram. Plus y kvadratı. Plus y kvadratı. Bərabərdir 4'e. İndi diqqətli baxsaq. Eğer bu, bu ve bu ifadeler bir gruplaşır. Buradan əmələ gəlir. X minus y'in fərqinin kvadratı. Digərləri yerde kalanlardan ise ikisini bir gruplaşdırıb y'i çıxardıram. Və o zaman olur x minus y bərabərdir neçəyə 4-ə. Hər ikisindən bu ifadəni x minus y çıxartsa, qalacaq x minus y minus y. Yəni neçə? Neçə deyəm? X minus y minus y. Yəni bərabərdir bu da 4-ə. X minus 2y eləyir. X minus y vur. X minus 2y-imiz 4 elədi. Əvəz etməklə yaza bilərsiniz. Aşağıdan x-i tapıb aparıb yuxarıda yerinə qoyub da çıxarda bilərsiniz. İndi x minus 2y-imizin cavabını verib də bu 1-dir. Əgər bu 1 olsa, onda x minus y cavabımız 4-dür. Yeni sistem düzəldim. X minus 2y-imiz də 1-dir. Tərəf-tərəfə çıxsaq, x-dan x-a çıxsaq 0, y-dən 2y-i çıxsaq, mənfi y-dən y-im bərabər 3-ə. Onda x-ım neçə çıxar? Y-ə 3 qoysaq. Y-ə 3 qoysaq, bura 3 qoysam, x bərabərdir, 4 plus 3 olur da, 7. Deməli, 50-ci testdə biri 7 çıxdı, biri 3. 7 ilə 3-ün hasili deyiləcək 21. Bu da oldu. Belə 51-ci testdə onunla yeni testdi. Bunu artıq özünüz rahat yaza bilərsiniz. Baxaq, 52-ci sualım. 52-ci sualda isə, baxın, yuxarıda hər tərəfin biz 2-yə vura bilərik. Birinci tənliyin. 2-yə vuraq 6x kvadratı plus 2xy bərabər 15. Və aşağında olduğu kimi saxlayaq. Çünki əvəz etmədi bu. Yuxarıdan x-i mötərizə xaricinə çıxardıram. 6x plus 2y deyə bir ifadə qalır 15-dir. Bunun yerinə 15 qoyuram. Daha doğrusu bunun yerinə 1 qoyuram. X bur 1 bərabər 15. Yəni x-imiz 15 çıxır buradan. İndi əvəz etməyin yerinə etirək. X-i 15 qoyaq. 6 vur 15. 2y bərabərdir. Bizdən nə soruşur? X minus y fərqini soruşur. Deməli, 52-ci sualda. Baxaq, bir cədədə x-i 15-i. Yəni yerdə qoyaq ki, daha rahat olsun. Burada fərqi yoxdur. Burada da eləmək olar.
6'ını 15'e vururam 90. 1'den 90 çıxsaq mənfi 89. Y'imiz de beraberdi. Mənfi 44 tam onda 5. İndi baxın siz x almışsınız, y da almışsınız. Sizden ne soruşur x çıxırıq? Yəni 15'den çıxın mənfi 44 tam onda 5'i. Bu da eləyəcək hansı ki 14, 44'ün üstü 15 gelende 59 tam onda 5. 53. testi baxın. 53. testi onunla yeni qayda. Deməli, yenə də yuxarını 2'ye vururam. 10y'in kvadratı çıx 2xy bərabərdir 13. 10y minus 2x'imiz da 1'dir. Yuxarıdan deməli, biz nəyə çıxarda bilərik y'i? Qalar 10y minus 2x bərabər 13. Əgər bunun əvəzinə 1 qoysam, y vur 1 bərabər 13. Y'imiz 13 çıxdı. Y'i 13 tapdıq. İndi bizə x lazımdır. Y'in əvəzinə 13 qoyum. 10 vur. Baxın, bu burada haşiyə aldığım yerdə y'in əvəzinə 13 qoyuram. 10 vur 13. Çıx 2x bərabər 1. 2x bərabər 130'dan 1 çıxıram. 129. Bunu da 2'ye bölürəm. 64 tam onda 5. Bu bizdən nə tələb eləyir? Baxaq, x minus y'i. 64 tam onda 5'den 13 çıxsam, bu da hansı ki 51 tam onda 5 eləyər cavabda. Bunlar. Baxaq növbəti suala. Baxın, növbəti sualda ilk öncə mən surət və məxrəc araşdırmalıyam. Birinci onu yazmalıyam ki, x plus 3 həmişə 0'dan fərqlidir. DMG-ni nəzərə almalıyam. X mənfi 3'dən fərqli köklər çıxmalıdır. Və bir kəsrin 0 olması üçün nə olmalıdır? Surət 0. Baxın, sistemdə x minus y minus 2-ni 0'a bərabərləşdirirəm. O zaman x minus y-imiz 2 çıxır. Baxın, artıq bunu bir başa yazım. 2. İndi aşağıdakı tənliyə baxaq. Aşağıdakı tənlikdə əvəz etməklə yazmaq olar. Belə də eləyə bilərik ki, baxın, bu ifadəni mən burada sadeləşdirim. X kvadratı plus x kvadratı plus y kvadratı minus 2xy bərabər 13. İndi fikir verin, bu, bu, bir de bu 3, bu ifadə. Birləşsə, x minus y-in kvadratını yaradar, plus x-in kvadratı qalar və bərabər 13. Və x minus y-i biz neçə tapmışıq ki, x minus y-in yerinə 2 qoysam, 2-nin kvadratı plus x-in kvadratı bərabər 13-sə, x-in kvadratı bərabər 13 çıxdı, 9 və x-imiz da 2 kök çıxar, plus minus 3. Amma mən axı başdan dedim, mən mənfi 3-ü götürən mərəm məxrəci 0-a çevirir. Ona görə artıq mənim köküm x-dan neçə götürüləcək? 3 kökü götürüləcək. Və bizə y də lazımdır axı. Y-i necə tapa bilərəm? Harda əvəz etmişəm? Tənliyə baxaq. Baxın burada. Orada x-a 3 verin. 3 minus. Deməli, 3 minus y bərabər 2. Y-imiz də eləyəcək 1. Sizdən nə soruşur? X plus y cəmini soruşur. 3 plus 1, 54-cü cavab 4 eləyəcək testin cavabı. 55 də onunla eyni bir tip dəyərli olması bir sualdır. Baxaq, digər testdən. Geç edelim. Baxın, 56 nömrəli sualda da əvəz etmədən istifadə edəcəm. Amma mən istəyirəm ki, bunu bu qayda ilə edəm. Aşağıda baxın, x, y, çıx, x, çıx, y yazıram. Mənfi 1-i keçirdirəm əks tərəfə. Nə olur? Cavab müsbət 1. İndi mən aşağıda, yəni baxın bu ifadədə, bu haşiyə aldığım ifadədə vuruqları ayırma yerinə yetirəcəm. Birincidən x-ı çıxardacağım. Qalacaq y, çıx, 1. Bu ikisindən isə mənfi 1-i çıxardacağım. Qalacaq y çıx 1 bərabər 0. Hər ikisinin içərisində y minus 1 var. Y minus 1-i çıxardıram. Nə qalır? X minus 1 bərabər 0. Baxın, hansı 0-a bərabərdirsə, deməli siz vuruqları təhtək 0-a bərabər eləməlisiniz. Bir dəfə y 1 olur, bir dəfə də x 1 olur. İndi əvəz etməni necə yerinə yetiririk? Axı bizim yuxarıda tənliyimiz var. X plus 6 y bərabər 1, 13 ifadəsi. Bu ifadədə bir dəfə y-in yerinə 1 qoyuram. Baxın, y-ə 1 qoysam, 6, 1-in 6 bərabər 13-ə, x-də bərabər 13-dən 6 çıxaram, eləyər 7. Eləyər x-imiz 7. Deməli, y-ə 1 qoysam, x-imiz oldu neçə? 7. Bu tənliyimizin bir kökü.
İndi x'a biz bunu silək. Baxın, bunu silirəm. İndi bu səfər x'a bir qoyuram. Yenə eyni əvəzləməni aparıram, amma y'in yerine, eyni tənlikdə əvəz edəcəm. Sadəcə x'in yerine bir qoyacağım. 1 üstə gəl 6y bərabər 13. 6y'imiz bərabərdir. 13'dən 1 çıxıram 12 və y'imiz də neçə çıxır? 2. Gətirib y kökündə yerinə yazıram. Y'imiz də çıxdı cavabı 2. Baxın, bir cüt də kök bunlar alındı. İndi bizdən nə tələb edir? Deyir x1-i x2-yə vur. X-də hansı kökləri alıbsınız? 7-ni alıbsınız, bir də 1-i. 7-ni 1-ə vurum. 7 çıx. Y1-i y2-yə vur. 1-i də 2-yə vurum. Eləsin 2. Deməli 1 vur 2. O da eləyəcək 2. 7-dən 2 çıxanda cavab neçə eləyəcək? 5. Deməli baxın, tənliyimizin həlli bu qədər oldu. 5. Gəlin bunları silin. Baxaq digər bir suala. Deməli 57 nömrəli sual. 57 nömrəli sualda da yenə həmçinin eyni qaydanı tətbiq edirəm. Baxın, yuxarıda olduğu kimi saxlayıram tənliyi. Aşağıda yazıram x, y, çıx, 3, y, üstə gəl, x, 3-ü keçirdirəm əks tərəfə, 3-ü əks tərəfə keçirsəm olur, minus 3, bərabər 0. Bu ikisini, baxın, bu misalda, bu ifadədə, vuruqları ayırmanın yerinə yetirək. Y-ı çıxardacağım, hansı ki qalacaq x, minus 3. Yine digərində də x, minus 3 mötərəzədə yazıram, ortaq vuruq yoxdur burada. Bərabər 0. X, minus 3-ü çıxartsaq əgər, nə qalır? Y plus 1 qalır, bərabər edir 0-a. Gəlin sadələşdirək. Təbii ki, bunu əvəz etməklə də necə yazmaq olar? Y-ı yuxarıdan tapıb, gətirib aşağılayıq dənlikdə Y-ın yerinə qoyub da tapa bilərdim. Deməli, hasil 0-dırsa, tək-tək vuruqları 0-a bərabərləşdirirəm. Hansı ki, yazıram x, minus 3, 0. X-ın burada neçə çıxır? 3. Y-ım neçə çıxır? Mənfi 1. Y-ım mənfi 1, X-ım da çıxır 3. İndi biz digər köklərini tapmaq üçün nə edə bilərik? Deməli, əvəz edirəm. 6x plus y bərabər 5 dənliyində x'in yerinə 3 qoyuram. 6 üçün 18 plus y bərabər 5. Y'im eləyəcək, mən 5'dən 18 çıxıram, mənfi 13. Deməli, bunu silim. Y'ə 6x plus y bərabər 5 dənliyində y'ə mənfi 1 qoyum. 6x bərabər 6, x'imiz da yenə çıxacaq, 6'ın 6'ya bölündə 1. Baxın, biz x'ları da tapdıq y'lərdə. İndi məndən soruşur, x1-i x2-yə vur, y1-i də y2-yə vur və cəmlə. X'ın bir kökünü neçə almışam? Baxın, x'ın bir kökünü almışam 3 və y'i almışdım, mənfi 13. İndi gəlin, x'ı x'a vuraq, 3-ü 1-ə vurun. Eləyəcək 3, istəyəcəm. Mənfi 1-i də mənfi 13-ə vurum, eləyəcək 13. Cavabımız neçə eləyəcək? Deməli, baxaq 58 nömrəli test tapşırığına. 58 nömrəli test tapşırığında 3y-1-in kvadratı. Görürsünüz ki, sağda müxtəsər vurma düsturudur. 3x-1-in kvadratıdır. X plus y-imiz isə neçədir? 2. Baxın, bu müxtəsər vurma düsturudur. Keçirdirəm digər tərəfə. 3y-1-in kvadratı çıx. 3x-1-in kvadratı bərabərdir 0-a. Və x plus y-imiz isə 2-yə bərabərdir. Tənliyin digər bir hissəsinə baxaq. Deməli, yuxarıda kvadratlar fərqinə görə açıram. Baxın, yazıram 3y minus 1. Bir dəfə minus ikinci ifadə ilə yazacağım minusu. Bir dəfə isə 3y minus 1 plus 3x minus 1 bərabər 0. Gəlin bu tənliyi sadələşdirək. Burada alınır nə? 3y minus 3x birinci mötərizəni. Çünki birer istilak edir. Digərində alınır. 3 vurulsun. Baxın, 3y, 3x. Buradan 3-ü çıxardım. Y plus x. Minus 2 bərabər 0. Yenidən baxın, bu tənliyə fikir versəniz, hasil 0-dır. Hasil 0 olduğu üçün, bu tənliyi həll etmək üçün vuruqları tək-tək mən 0-a bərabərləşdirirəm. Deməli, bir dəfə 3y minus 3x 0-a bərabər olur. Bir dəfə də 3 vurulsun. X plus y-imiz də bizim verib də 2-dir. Bunun yerinə 2 qoysam, 3 vur 2, çıx 2 bərabər 0, deməli 6, 4 bərabər, belə bir-birinə bərabər olmayan bir ifadə alıram. Bunun həlli yoxdur. Bu 3y minus 3x bərabər 0 tənliyindən 3-ü çıxartdıq, nə qaldı? Y minus x bərabər 0-a. Deməli, y minus x-imiz nədir? 0-dır. Əgər y minus x-imiz 0-dırsa,
Yeni tərnik düzəldik. X plus Y-miz neçə idi? 2. Baxın. X plus Y-miz də 2-dir. Sistemi tərəf-tərəfə toplayım. 2Y bərabərdir 2. Və Y-miz nəhayətində 1-dir. Y 1-dirsə X-ı tapım. Y-ə 1 qoysam bu tərnikdə. Necədir tərniyimiz? X plus 1 bərabər 2. X-ımız da 2-dən 1 çıxanda 1. X-ımız da 1-dir. Y-miz də 1-dir. Baxaq görə bizdən hansı ifadənin cavabını soruşur. 2x plus y'in. Gətirək yerinə qoyaq qiymətin. 2x plus y bərabərdir. 2 vur 1 plus 1. Deməli testin cavabı olacaq 3. Bu da bizim 58 nömrəli test tapşırığımız.